Ve 25 min insan için status yaratmak hansı mentiqe sadır? Mən sual veririm. Ve bugün Fransa'da ve Amerika'da bu meseleyle bağlı reallığı əks etdirmeyen bəyanatlar səslənəndə haklı olarak Azərbaycan xalqı bundan narazı olur. Kim münaqişə öz həllini tapmalıdır. Mən demişim, deyin necə həll olmalıdır. Mən deyirəm, mən Azərbaycan prezidenti deyirəm, mən bu məsələni həll eləmişəm. Vəssalam. Dağlı Qarabağ yoxdur, status yoxdur. Şərqi Zəngəzur var, hansı ki mənim sərəncamımla Qarabağ iqtisadi zonası ilə bərabər 7 iyul 21-ci ildə imzalanıb. 7 iyul 23-cü ildə bir əsr bundan əvvəl Dağlı Qarabağ Muxtar Vilayəti yarandı. 7 iyul 21-ci ildə Şərqi Zəngəzur və Qarabağ iqtisadi zonası yaradıldı. Ona görə bu yoxdur bu və əgər kimsə, yenə deyirəm, status vermək istəyir, Amerikada 1 milyona yaxın erməni yaşayır. Fransa'da 500 binden çok Ermeni yaşıyor. 100 binden çok Ermeni yaşıyor ve onun hendeverinde. Niye orada status verilir? Niye bəs Azerbaycan'da bu status verilir? Onun hansı hüquqi, siyasi, tarixi əsasları var? Yoxdur. Ermeniler orada daha evvel yaşamaya başladılar. Neyin ki bizim ərazimizdə. Bizim ərazimizdə onlar 1812-ci, 28-ci ildən sonra köçürülməyə başlamışlar. Onların orada yaşamağı üçün tarixi əsasları yoxdur. Biz indi sadəcə olaraq humanizm göstəririk, deyirik ki, biz etiraz eləmirik, deyirik ki, onlar bizim vətəndaşımızdır. Və əgər o funda başçıları, o xalqa imkan versə, əminəm ki, onlar böyük məmnuniyyətlə Azərbaycan vətəndaşları kimi də yaşayacaqlar, çalışacaqlar. Gələcəklər, gedəcəklər, o cümlədən iş dalınca gələcəklər, Ağdama da gələcəklər, Füzuliyə də hələ bizdən xahiş edəcəklər. Bu gün status məsələsi, bax, bu qiymətə layiq olmalıdır. Hansısa başqa yerdə 5 dənə Dağlı Qarabağ yaratsınlar, mən etiraz eləmirəm. Mən onu tanıyacam, amma Azərbaycanda yox.